Şuşada qeyri-hökumət təşkilatlarının nümayəndələrinin Qarabağda Rusiya sülh məramlarının müvəqqəti məsuliyyəti zonasında keçirilən etiraz aksiyası 4-cü gündür ki, davam edir. Ekofəallar azərbaycanlı mütəxəssislərin Azərbaycan yataqlarının qanunsuz istismarı ilə bağlı monitoring aparmaq üçün əraziyə buraxılmamasına etiraz edirlər. Bugün səhər saatlarından Rusiya sülh məramları əraziyə səs gücləndiricilərdən gətiriblər və Rus musiqilərinin səsləndirilməsinə başlayıblar.